Sana bir sürprizim var. Ne sürpriz? O öyle olmur, gözlerimi bağla. Uşak değil. Yaxşı da bir defa ben deyene kulağı as, bağla gözler. Yaxşı. Aç. Nədir ki? Orada. Özün bax da. Sən hardan bildin ki, mən Qarabağın azarkeşiyim? Bir dəfə ötəri demişdin, oradan yadımda qalmışdı. İndi bunu görəndə səni xatırladım. Dedim, düzdür, kiçik hədiyədir, amma... Çok sevindim, çok sevindim orada. Bu benim hayatımda aldığım en değerli hediye. Çünkü bunu sen verdin. Çok sağ ol. Bahar. Her şey yadıma düştü. Bahar. Bahar, bahar. Sabahı. Yemeğini getirdim. Ne olup yaxşısan? Yaxşısan mı kal? Yemeği istemiyorum. Başım düşmedim. Necə yani istemiyorum? İstemiyorum da. İstemiyorum. Çık. Çık o dağına! Tek ele! Ne olup Orkan, niye öyle deyirsən? Ya, ya. Görmek istemiyorum sen, çık bayra. Niye de ne olup? De de bir. Boşa düşmürsün ya. Sen görmek istemiyorum de, çık bayra. Çık bayra! Bahar. Bahar. Her şeyi hatırladım. Hatırladım seni. Orxana nəsə olub, nəsə yadına düşüb. Acıladı məni, qovdu otaqdan. Yaxşı deyil, nə olar həkim çağırıq, nə olar bir şey eləyə, yaxşı deyil. Balamsın, bir sakit ol, sakit ol. Bir sakit, sakit danış görüm nə olur. Deyimə yapardım otağına. Nəsə dayanmış dəlində alışqan var idi, fikirləşirdi, əsəbildi, çox əsəbildi. Nəsə yadına düşər birdən, nə olur. Bu deyil. Ayana yox, ey. Görmürsən mi futbol ay? Qarabağ komandasının logosu var. Nəsə, qız hədiyəsini almışam. Sinif yoldaşlar vermişdi deyirsən, hı? Hı? Ha, bu deyil, yox. Yox, düz deyirsən. Qız xeylağı Orxana niyə belə hədiyə versin ki?
Mənə bax. Ürəyimdə şübhə var, nəsə var bu evdə. Vallahi. Onu var için gidiyor. Yaxşı, onu da gəl çıxaq, onu da qoyun bura. Dostları bilir, bəlkə dostları yadına düşür. Cahan xala, Cahan xala, nə olar, həkim çağıraq, bax, vallahi yaxşı deyil vəziyyəti. İndi mən gedib baxarım. Ana Bahar, Bahar anı. Mənim hər şey yadıma düşdü anı, Bahar anı. Neynəmsiz ona? Söz soruşuram səndən, niyə cavab vermirsən mənə? Hər şey yadıma düşdü deyirəm, Bahar anı. Şimdən Bahar, Bahar salmışsan, he? Yoxdur Bahar, yoxdur. Necə yəni yoxdur ana? Neynəmsiz ona? Orxan. Orxan. Orxan bala, sakin ol. Yaxşısan, Orxan. Özümə ələ alır, sənə əsəbləşmək olmaz. Sən qəza keçirmişsən, Orxan. Yox, ana, mən qəza keçirməmişim. Mənim başımdan anar vurubdur. Hamısı yalan idi. Səbinə inəndə evlənməmişəm mən, sən mənə yalan danışırsan. Mən Baharı qaçırtmışdım, ona görə ki, mən Baharı sevirəm, başa düşdün? Hamınız da mənə yalan danışmışsınız. Orxan, bəsdir. Yan köməliyim, yavaş yavaş qalxın, aparım sizi həkimə. Ay, çox incidir. Allah, ayağımı yerə basa bilmirəm mən. Ayağım sında. Gəl, yavaş yavaş gedək. Tutun. Yavaş ama. Yox, yox, sınıq olsa belə ayağı basan mən sən yerə. Gəl, yaqın əzimsin. Bəl, gəldim. Çox, çox, çox. İncidir. Sen yavaş yavaş gel. Size de ben eziyet veririm. Yok, hiçbir eziyet yok. Gel. Peki, peki, peki. Siz məni necə aldada bildiniz? Mənim hisslərimlə necə oynaya bildiniz, ana? Mənim bu vəziyyətimlə nətər istifadə elədiniz, belə başımı oynaşdınız mənim? Orxan, biz səni aldatmamışıq. Səbinə sənin nişanlın idi. Toyunuz olacaqdı. Səbinə mənim nişanlım idi, bəli. Amma mən toy günü Baharı qaçırtmışam, çünki mən Səbinəni sevmirdim. Məni buna məcbur edirdiniz. Orxan, Orxan, bax. Mən idim də sənin nişanlın, mən idim. Bilirəm də sən idin. Amma mən səni sevmirdim. Mən Baharı sevirdim, ona görə də mən Baharı qaçırmışdım. Niyə bunları məndən gizlətdin? Niyə? Orxan, mənlə belə danışa bilməzsən, mən sənin həyat yoldaşınam, eləmə belə. Sən mənim heç nəyim deyilsən, özün də bunu çox yaxşı bilirsin. Yox, Orxan, yox, elə demə, oğlar, elə demə. Bunu əvvəldən fikirləşərdin. Ağlamaq lazım deyil, indi burada. Niyə aldatmış sən məni? Çıxıb gedəcəksən. Mənə dəxli yoxdur. Necə məni aldatmışsan, indi bütün deşlərini yığırsan, çıxıb gedirsən bu evdən. Bu dəqiqə! Orxan, sən Səbinə ilə belə danışa bilməzsən. O bu evin gəlinidir. Onu burdan heç kim qova bilməz. Mən qova bilərəm. Onu bura mən gəlin gətirmişəm. Mən də sənə deyirəm ki, mən qova bilərəm. Elə sən də onunla bir əl bir olmuşsan, mən başıma boyun açmışsan. Mən başa düşə bilmirəm, sən necə insansan? Yəni, sən düşünə bilmirsən ki, bu insan keçdiz 3 ay, 4 ay, 5 ay, yarım ildən sonra, 1 ildən sonra bunun ağlı başına gələcək, hər şeyi xatırlayacaq və bunu biləndən sonra o insanın mən üzrə necə baxacaq? Fikirləşmirdin bunları, hə? Yox, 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 fikirləşmirdim.
Çünkü ben hiç neden korkmurdum. İndi de korkmuram. Ben hiç neden korkmurdum. Bak ben seni sevirem. Sevgim için her şeyi eliyerim. Her şeyi elemeye hazırım. Ben indi de hiç neden korkmuram. Sen yani başa düşmürsen ki ben seni istemiyorum. Sevmiyorum da seni. Ben Bahar'ı sevirem. Başa düşmürsen bunu. Bak beli eleme ne olur. Ben seni sevirem. Sevgimize göre de her şeyi elemeye hazırım. Hiç neden korkmuram ben. Ne olur eleme bela. Orhan. Sonradan pişman olacağın sözler danışma. Ben artık pişmanım. Her şeye göre pişmanım. O Bahar'ı bu evden kovduğuma göre pişmanım. Onun başına boynu getirdiğime göre pişmanım. O ile buna layık idi. Orhan bak ben de insanım. Ne olur beli eleme. Bana beli elemeye hakkın yoktu. Gel. Daha da her şey çirkinleşmeden senden xahiş edirəm. Git ve işlerimi yığ çık git bu evden. Ben seni görmek istemiyorum. Sen ne bu evin gelinidir. Sen onu buradan kova bilmezsen. Sen karışma dedim sana. Yığış et, tez elə. Görmek istemiyorum seni, tez elə. Orhan! Yaxşı. Yaxşı. Gedirəm. Ama sen buna göre peşman olacaksın. Seni süründürəcəm. Yalvaracaksan ki ben bu eve tezden kaydım. Benim gururumla oynadın. Beni iki defa yerinden bir eledin. Bunu sana hiç vakit bağışlamayacağım. Hiç vakit bağışlamayacağım. Öz-öz beni bu hayatta çattınız. Hı-hı. Sesleri kesildi. Deyəsən gözəlcəni qovlayırlar. Bilirdim belə olacaq. Bilirdim. Nə oldu? Gedirsən? Bəs bilmirdin ki, yalan danışanda belə olacaq? Elə bilirdin ki, Orxanı yanında saxlaya biləcəksən? Hamı bilir ki, o səni sevmir. Mən əvvəlcədən bilirdim belə olacaq. Bilirdim ki, sən gözyaşlarınla çıxıb gedəcəksən burada. Özü ağıllı hesab eləyirsən. Göz səndən ağıllısı, göz səndən savadlısı yoxdur. Alə, qələti belə otur yerində. Həddi aşma. Qələti sən bu evə gəlməklə elədin. İndi suyun süzülə-süzülə get. Alə, onsuz da səbiyyə məni cinatına mindirmə. Oy, oy, oy. Səndən qorxdum. Nə danışırsan? Amma sənə bir söz deyim. Sən bir qram ağlın yoxdur. Sən xəstəsən. Xəstə. Həddi aşma. Məni başqaları ilə səhv salma. Eşitdin? Ağıllar! Hamınız peşman olacaqsınız. İt kimi peşman olacaqsınız. Baxar. Axı sözüm nədir? Git, git. Üzün ağıllı hesab eləyir. Bir insan niyə sevinə-sevinə bu evə gəlin gəlmək istəsin? Ağılsız. Hadisə necə olur? Heç yolda gedirdim. Ayağım qorxuldu, yıxıldım. Amma şey çox sağdır. Qorxulu bir şey yoxdur, narahat olmayın. Biləyim də ağrıyır. Deyəsən möhkəm əzir. Amma rəngini salmaq lazımdır. Yavaş. Bilirəm, narahat olmayın. Özünüzü bu qədər darıxdırmayın.
zəhmət olmasa yoldaşınıza kömək eləyin. Cengin otağına aparaq. Qalxın, köməliyim sizə xanım. Gidin də mən ancaq əzilə bilər ayağımızdan. Sılsa yəyin, belə ağrımazdı. Nə köməliyim sizə? Yavaş. Səbinədən xəbər tutmamışam. Həkim zəng eləyim. Uşağım düşbərən xaşlayır. Elə bir-iki gündə onun üçün fikrim düşbərə aparımdı bəhanə olar. Seymanı darıxmışam da. Səbinə, qızım, nə olur mu, ana qurban sənə, Səbinə? Ay, Səbinə, nə olur, sakit ol. Ay, qız, nə olur? Nə olur, baydı? Bax, evim yıxıldı. Səbinə, ay, Səbinə, qızım, nə oldu? Özürə gəl. Abulam, kim var o? Kəmalə, ay, Kəmalə! Ştorun qurulsun, sən haradasan? Kəmalə! Kəmalə, tez ol, təcili yardım çağır. Bax, sen. Gən köməliyim, yavaş-yavaş qalxın, aparım sizə həkimə. Göstə. Ay, çox incidir. Allah, ayağımı yerə basa bilmirəm mən. Ayağım sındı. Gəl, yavaş-yavaş gedək. Yavaş, amma. Yox, yox, sınıq olsa belə ayağı basan mən sən yerə. Gəl, yaqın əzimsin. Bəlkə əzimsin. Çox, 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 çox. Sən yavaş, hoş gəl. Elçinə isə yığmamışam ben mənəyim. Başım yönəcə alışım. Alo, Elçin, salam, necəsən? Hə, bilirəm, başım elə qaçışırdı ki, nəsən, vaxt elə bir səni zəng eləyəm məmişəm. Hə, indi də işim var. Gör nə deyirəm, qardaşımsan. Bir dənə qoy, mən boşalım, özüm səni zəng eləyərəm, bir dənə münasib yerdə oturub söhbət eləyərik. Üzüldü sayda, qardaşımsan. Baş üzrə, əmin üçlə zəng eləyəm. Yaş. Mən düzgün olan elədim. İşi arvadın kölə atmasın, Orxan. Ana, Səbinə mənim yoldaşım deyil. Mənim yoldaşım Bahardır. Bahar ölsün, görməyilə, Bahar. Səndən çox xahiş edirəm. O mənim sevdiyim xanımdır. Xahiş edirəm, onun haqqında danışanda bir az fikir ver. Sən necə onu müdafiə eləyə bilirsən, iyi? Hə? Necə? Və sən necə mənim gözümün içində baxa-baxa mənə yalan danışdın, hə? Özə sən tək yox, hamınız mənə yalan danışdınız, hamınız mənə aldatdınız. O qız klinikaya da gəldi. Evə də gəldi, sən onu qovdun evdən. Və ayıb deyilik, ana.
Necə sən ürəyinə pis gəlmədi? Sən də axı qadınsan. Necə pis olmadın? Olmadım. Heç belə vecimə də deyil. Sonra? Heç nə. Mənim daha sənə sözüm yoxdur. Amma mənim sənə sözüm var, Orxan. Var. O baharım var, belə. Gecən gündüzün saydığı, o əl çəkmədiyim baharın. Arvadını ona görə atmışsan, ey çölə. Mənim üzümü ona görə qaydırsan, ey. Bax, səni bugünə qoyan o bahar var, ey, o bahar. İndi Samirlə evlənir. Mən? Hə. Az Kemalə, nə oldu? Cəbbar, sən üstünəm. Kemalə, ölmüşsən orada. Tez ol, təcili yardıma zəng elə. Nə olub? Səbiləyə nə olub? Bilmirəm, elə içəri girdi, ürəyə getdi, yıxıldı. Cəbbar, az da diyanmışsan, tez ol da zəng elə. Sən məşğulman olaram, sana qurban. Lazım deyil, gitmə daha. Geldi özünə. Can, qurban olaram sən. Niyə məni qorxudursan, səbir? Get, tez ol, su gətir. Az tez ol da. Can, yaxşısan mı? Hə, yaxşısan. Can. Həyat yoldaşımızın qolunu da, ayağını da müayinə elədik. Qorxulu bir şey yoxdur. Biraz əzilib vəssalam. Bir damazı yazmışam. Axşamlar mütləq ondan istifadə eləsin. Buyurun, bu da heç. Oldu, başız. Gəl. Dur, 6-cı palatada qəstəsi çağır. Yaxşı, gəlirəm. Mənə bir sualınız yoxdursa, mən gedim, bir xəstəmiz var, ayağı gipsdə də ona baxmalıyam. Hə, Allah şəfəmiz. Hə, bir də ora nömrəmdə yazmışam. Əgər ehtiyac olsa, məndən əlaqə saxlayın. Siz də üzülür sayın da mən. Sizə bu qədər əziyyət verdim. Yox, nə üzüldür? Məsələ də aşmanın nə faydası ki? Kim mənim yerim olsa deyir ya. Eyb ki, o əclafı tutanmadım da. Eyb yoxdur. Əsas məni qorudunuz və çantamı da para bilmədi. Çox sağ olun. Siz sağ olun, nə əsas? Ayağımız necə də ağrıtmış? Heç ağrımır desən yalan olar. Ağrı var. Onu keçən inşallah. Bu arada biz heç tanış olmadıq. Yəni ki, deyirəm tanış olmadıq da, mən... Günel. Anar. Anar. Sevdiyim yazarın adı. Mənası... Anmaq, xatırlamaq. Allah ilə nəmzi rəhmət eləsin, mənim atam da anarın əsərlərini çox oxuyub. Elə ona görə adımı anar qoyub. Allah sizin ömrünüzə rəhmət eləsin. Mən anama zəng edeyim, narahat olam. Bəsim, klinikadayım. Siz zəng edin, mən də qayıdıram indi. Yaxşı. Səbinə, niyə belə ağlayırsan? Səbinə, nə olub sənə?
çarp ver dedi. Görün ne oluyor. Ver görün. Al. Al iç. Al iç, sakinleş. Balamsın. Götür. Sabine. Danış kızım. Sakinleş, danış. Hiç neden de korkma. Ben senin yanındayım. Her ne olsa ben senin arkanda dayanmışım. Hiç neden korkma. Ha kızım. Aks danış da ürem patladı ki. Orhan beni koptu. Ne? Ne danışırsan? Necə Orhan seni evden kovdu? Öyle şey olar. Ağlı başına geldi. Yataşı yerine kayıttı. Bahar, bahar değil ancak. Ne danışırsın kızım? Ne kadar dedim ki ben senin armağanına beni kovabilmezsem. Fakat... Bir ağlatmışsın beni. Ben seni sevmirim. Bahar'ı seni. Ay senin dilin kurusun Orhan. Dilin kurusun. Sen benim kızımı evden kovursan... Görüm sen o evin başına uçsun, altında kalasın, öyle sen hiç diken de gelmesin hele. Almasala niye kardeş eliyorsunuz? Kardeşim değil benim. Kardeşim değil. Ve senin kardeşin baldızı evden kovanda fikirleşmirdi ki onun da bacısı Sabine'nin kardeşindadır. Bak ben neyim? Benim ne günahım var? Ben neyimmişim bak, neyine bilirim ben? Ben istiyordum böyle olsun. Sen istemezsin. Ama kardeşin istedi. Şimdi neticesinde özü görecek. Oradan çıkan da dedim ki pişman olacaksın. Düz eləmişsin. Düz eləmişsin kızım. Bəs Cahan neydi? Bəs koymazdı da Cahan. O ahmak oğlunun başına ağıl koyardı da. Dedi, dedi, dedi. Ne kadar etiraz eledi. Kulak asmat Orhan. Kovdum. Eybi yok. Eybi yok. Orhan böyle eləyibsə, mən de onda onun dilində danışacağım. Onun hərəkətinə uyğun hərəkət eləyəcəm. Düş qabağıma. Hara? Düş qabağıma deyirəm sənə. Get sil sinir bir yığışdır. Aparıram səni anamın xarabasına. Ben Tural'dan icazə almamış, heç yere gitmirəm. Necə yani Tural'dan icazə almamış? Tural, Tural, Tural kimdi? Mən ne desem o da olacaq. Keç evə deyirəm sənə, keç. Almasala, almasala. Keç Deməli buradasan, hə? Bunu oyun da açırsan başımıza. Neynəmək istəyirsən sən? Sən gətirmisən bunu bura. Hə, cavab ver də, sən gətirmisən bunu bura. Söz soruşam səninlə, sən gətirmisən bunu bura. Niyə cavab vermirsən? Hə? Nə başımdan böyük qələt eləyirsən? Ana, bıraqsan. Bir ilgi tapırsan, bir ilgi sindirəm. Evə. Bir ilgi tapırsan, bir ilgi sindirərəm. Cavab ver mənə. Cavab ver mənə. Anar, bırak məni adam kimi söhbət eləyək. Ana adam kimi? Adamda damlı koymuşsun ki adam kimi danışar. Sən de elə Orhan Taysan. Cavab ver mənə. Sən getirmişsən bunu bura. Aha, cavab ver mənə deyirəm, sən getirmişsən bunu bura. Söz soruşmuram səninlə. Deyirəm, sən gətirmişsən bunu bura. Ha, bir dəqiqə, dayanın. Mən Baharla evlənirəm.
Nasıl istemişsin? Niye? Mesela bir sözlü adamı okuşursan. Ya aslında sana demek istediğim söz var. Ne? Buyur işlerim. Samir. Ben sana teşekkür ederim Mestra. Çok sağ ol her şeyden. Bakın danıştık da adamı ne kadar teşekkür edemiyorlar. Ne bileyim Samir. Özümü günahkar hissediyorum. Geldim senin sakit hayatını dağıttım. Düzenini bozdum. Ben kardeşimin hemen o adamın kabağına çıktım. Beni korudun. Çok sağ ol. Bahar. Gel bu mevzuya bir de kayıtmayak. Esas odur, her şey yakışıdır. Yakışı da olacak. Ne danışsan sen? Olabilmez öyle şey. Samir benim dostum da ana, sen ne danışırsan? Sen benim uşak sanırsan. Dostundu. Senin o dost dediğin Samir, o yar dediğin Bahar'la evlenir, bildin? Dedim ki sana böyle bir şey olabilmez ana, sen ne danıştığını bilirsen. Samir benim neçi defa etmez diye hele. Orhan, sen yatmışsan hep fil kulağında. Hiç neden haberin yoktu. Sana diyorum ki senin dostun Samir, o Bahar'la evlenir. Sen çok vicdansız, şerefsiz adamsın. Ama günah mendedir. Ele birinci defa benim kızımı gelinliği paltarında koyup kaçandı. El içinde bizi biabır eleyen de ben de sizi biabır eleyeydim. Dahi ört bastır elemezdim senin hareketini. Orhan, güye ki kazaya düşüp. Elbette gel ört bastır elemezdiniz. Ne özünüzü aldadardınız, ne beni, ne de ki başkasını. Ne lazımdı ki bunlar? Ay alçak. Senin hele danışmağa dilin de var. Dolayırsan beni. Eğer ben siz dediğiniz kimi şerefsizliği eləmişdimse, siz de gerek beni cezalandırardınız. Böyle yalan danışmak, oyun kurmak lazım değildi. Demeli böyle oldu. Demeli benim kızımın təmiz adı. Hisleri sizin için heç ne deyil. Cahan, şeyin ağzını yok. Yoksa ben özüme cevap değilim. Almaz, biraz sakin ol da. Görürsen ki yavaş yavaş isteyirem ben de her şeyi yoluna koyayım. Biraz sabrede de. Sen benim kızımı evden kovdun. Sen benim kızımı evden kovdun. Onda o. Neyse. Öldü. Niye kalırsın? Hı? Gör benim gül kimi İsmet'te kızımı kime değişmişsen. İkinci gün dözmeyip senin dostuma ere giden kişide kalmışı. Siz ki beni böyle yandırdınız. Beni yandırdınız. Allah da sizi yandıracak. Bakarsınız,
Rahat oldun. Özümü de bərdbəxt elədin. Bacı o da. Mən heç şey eləməmişəm ana. Mənim heç bir günahım yoxdur. Hamımız birləşib mənə yalan danışanda fikirləşərdiniz bunları. Yenə öz bildiyin deyirin. Axı sənin ağlın nə vaxt başıma gələcək Orxan? Mənim ağlım başıma gəlib ana. İcazə verməz, troll gəlib mənə aparız. Nə edəcəm indi? Qurban, sakit ol. Bu balava yazığın gəlsin. Sakitləşdiriyoruz. Gerçekten sağ olaydı. Gerç. Bizi koymazdı kimese. Mehtaç olur. Koymazdı. Ben tekçe senin sağlığın var. Ağlandırır. Ay Murat. Anlar da özünde bir yer tapacak. Bahar heç. Bahar silmişəm mi həyatımı. Cəmat Allah'a yalvarıb oğul istəyəndə mən dua eləmişəm ki, qızım olsun ay Allah, qızım olsun. Bu qız da məni rüsva elədi. Başımı qara yerə soxdu. Sən sağlaydın, ay Murat. Bircə sən sağlaydın. Mən səndən başqa heç nə maraqlandırmır, heç nə, heç nə. Yaş ki, sağlaydın, ay Murat. Həkim yazanmazdı. Nə ehtiyacı var idi axı? Mən özüm alacaqdım da. Yəni, fərq var ki. Ayağınız necə ağrımır? Eyni. Evdəkilərlə əlaqə saxladınız? Anam telefona cavab vermir. Amma siz narahat olmayın. Birazdan danışaram, gəlir. İstəyirsiniz, mən siz üçün taksi çağırım. Ora qədər də yola salım. Oradan da evə gedərsiniz. Yox, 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 lazım deyil. Mən bugün yetərincə sizə əziyyət verdim. Bir də bu olmasın. Çox yox, sağ olun hər şeyə görə. Yox, nə əziyyət? Dinim axı, ehtiyac yoxdur sözə. Xoşdur. Amma bilirsiniz, mən çox pis təsir elədi. Bir cavan oğlan çöldə qızın çantasını oğurlamaq istəyir. Dəhşətdir. Elədir də. Şərəfsizlər də. Ümumiyyətlə, kişi qadına qarşı belə hərəkət eləməməlidir. Bir daha onu zəngləyim. Hər günə. Avu, ana, narahat olma. Ciddi bir şey yoxdur, amma mən xəstəxanadayam. Gəlsən, yaxşı olar. Nə? Əs, nə danışırsan?
Az da olup sene. Yolda gedende ayağım burkuldu, yıxıldım. Biraz ayağımı əzmişim. Sınığın zadın yoxdur ki, ay kızım. Harada oldu, necə oldu bu? Dedim axı, narahat olma. Sınığım, çıxım yoxdur. Sağ olsun, bir nəfər kömək oldu, gətirdi məni xəstəxanaya. Həkim də baxdı, dedi ciddi iş nə yoxdur. Ay Allah, bu nə işdi gəlir bizim başımıza? Yaxşı kızım, yaxşı. De görüm, haradasan, hansı klinikadasan? Bu saat gəlirəm, gözlə məni. Hə canım, hə bildim, bildim kızım. Gözlə məni orada, gəlirəm. Yəqin ananız narahat oldu. Hə, narahat oldu. Amma yox, indi birazdan gəlir. Bak, yaxşı. Olar mən sizin nömrənizi götürüm, ya da siz mənim nömrəmi götürün. Sizdən yaran qalmayım da, əlaqə saxlayım sizinlə, görüm ayağınız necə oldu, necə lazım olar birdən. Başa düşdüm, hə. Telefonunuzu verin, yazın. Hə, canım. Anar, mən adımı necə yazım? Adınız Günel deyil. Günel yazın. Günel deyil, amma nə bilmək, birdən sizə yəni... Ay, mən subay oğlanam. Ürəyiniz nə istəyir yazın, ürəyli olun. Lab, siz işte, de o hədiyə şəkilini qoyunuram. Günel. Hədiyə alayım. Buyurun. Çox sağ ol. Görürsən, hara getdi bu uşaq? Gedər bir hoqqa çıxar arayı. Daha nə hoqqa çıxartacaq ayam? Səbinəni qovdu, mən qovdurdu. Bundan başqa nə hoqqa olacaq? Nə bilmək, ay bu. Nəli, nə baxırsan? Sevinirsən? Ay, ana, yaxşı. O niyə sevinsin? Yax, o nə günah var? Hamıdan çox elə o sevinir. Görsən də Kemal'ım. Neyin əsəm də yenə də pisəm. Sevinirsən də, nədir? Düz demirəm. Ay, ana, yaxşı, da yaxşı. Anava bax, bu şeylərə görə deyirdim. Deyirdim ki, axıra çox pis qutaracaq. Bahar da yazıqdır, Orxan da yazıqdır. Sabah hər şeyi xatırlayacaq. Sizi heç vaxt bağışlamayacaq. Ona görə də məni indi bu dəqiqə top ateşinə tutur. Sən də sevin. Ay, sağ ol, sevin. Kemal'i, mən otağımdayım. Nəsə lazım olsa çağırarsın. Yaxşı. Sən nə baxırsan, nə üzmə? Ola, götür o telefonu, sən gələ Turala. Nə olub, başıma nə gəlib, hamısını bircə-bircə danış ona da. Bir də görəcəksən, almaz götürüb telefonu əlinə. Özünə sərf eləyən kimi hər şey deyib Turala. Sonra onda nə olacaq, hə? Düz deyirsin. Qoy, sən zəng elə, mən sənə su gətirim. Götür. Alo, Tural, salam, necəsən? Yox, anam mən qovdu evdə. Orxan ayıldı, yaddaşı qayıtdı özünə. Səbnəni də tanıdı, bildi ki, biz ona yalan danışmışıq. Səbnəni qovdu evdən, almaz haladı, onun heyfini məndən aldı. Tural, indi mən nəyəcəm, hə? Biz nəyəcəyik indi?
Bəs neyniyimi? Görmədini, almaz xala gətirib mən necə itəliyib atdı anamın üstünə. Aha. Yaxşı ki varımsan. Yaxşı. Yaxşı etdim. Özünə yaxşı bax. Danıştın? He. Ne dedi? Deyir heç nə. İşdən icazə alım, gedəcəm ev anamla danışam. Narahat olma deyir, gəlib səni aparacam. Ay, sağ ol. Qoy indi anabalı özləri həll eləsinlər öz məsələlərini. Sən sakit otur. Yaxşı. Heç qızlarla ümumi qrupumuz var idi. Çoxdan da ora girmirdim. İndi baxıram ki, nə qədər gülməli söhbətlər var. Qaçırmışam hamısı. Samir, yaxşısan? Birdən-birə halın çöndü, elə bil. Ağrıyırsan? Yaxşıyam, hər şey qaydasındadır. Samir, sən canı düzün. Ağrıyırsansa gedək həkimə, bir baxsın sənə. Valla yox, baxır, sakitdə, hər şey yaxşıdır. Sadəcə biraz ürəyim sıxılır. Bax, gizlətmə ya məndən ağrıyırsansa. Valla, baharlar acıq, hər şey yaxşıdır. Gəl, onda heç olmasa çıxaq bayra, biraz hava dəysin sənə. Valla, hava yaxşı gələcək. İstəyirsən yemək də hazırdır, yaran bir yerdə yiyərik. Olar. Amma yeməkdən qabaq istəkən çay içərim. Yaxşı. Birazdan ananız gələcək, mən gedim. Hə, çox sağ olun hər şeyə görə. Bayaqdan 100 dəfə çox sağ oldum, istədim. Bax, ehtiyac yoxdur. Siz sağ olun, var olun. Ayağınızdan müqayət olun. Yaxşı. Bir şey lazım olsa xəbər eləyərsiniz. Yaxşı, sağ olun. Mən gedim. Özünüzü necə hiss edirsiniz? Ağrılarınız azalıb. İndi daha yaxşı. Mənim anam indi birazdan gəlməlidir. Mən burada otursam sizi narahat edirəm. Narahat olun, problem yoxdur. Çox sağ olun.
Hayda. Ben onun ömrümü vermedim ki. İndi mənimle necə əlaqə saxlayacaq? Ay bulan, haradasın? Mən səni tapa bilmirəm axı. Harada? 4-6. Palada. Aa, onun yanında həkimin otağı. Yaxşı kızım, gəlmə. Çok sağ ol. Ellerine sağlık. Nuş olsun. Özün de oturdu. Yok, ben bir bakım görüm gün ortaya ne pişiririm, ne var. Çok böyle ağır şey eleme. Güngülvari nesə pişir. Öyle bir görümden tapma. Pomidor var orada. Ha, var. Bu kadar basit ya. Hayır, peki pomidor yumurta eləyəsən. Bulansız pomidor yumurta var. Geçin. Romantik. Şam ışığında pomidor yumurta. Hala da beni təcrübləndirməyi bacarmışsın. Yok yok, lazım değil. Tavadan yerik. Tavadan yemeyen tam başka ləzzeti var. Ne oldu, beğendin? Diyan lan. Koy bir mədəmə bir keçsin de. Sen onun adını ağzında hiss eləmirsən? Hələ yox, koy bir bunu da yiyeyim. Yiyeceğim sen. Gözəl. Biraz tutma. Bir tane gözlə tam olarak tutabilmedim. Niye götürdün? Tərifle. Tərifle sonra. Yaxşı da, ağacından ölürüm mi ben? Neyini sen? Tərifle, yemeğe devam elə. Mən səhərdən əziyyət çəkib pişireceğim, bir kəlmə söz demirsən mənə. Bayaq nikahda mənə pərt eləməyin bəs deyil, bu ikincidir. Tərifle. Bir sənəcə dadlıdır. Çox ləzzətlidir. Həqiqətən, həyatımda yediğim ən dadlı pomidor yumurtadır. Qoy da bura, xahiş elə. Xahiş elə. Ulanmadım. Doğrudan çox dadlıdır, həqiqətən. Mən doşa bağmışam, balçı. Vah! Yaxşı da. Yaxşı. Bir sen de yoxla. Bahar, gel otur çayı iç, sonra pişirersin. Yaxşı. Əslində bilirəm ki, yaxşı deyirsən.
Gel, ben özüm hazırlayayım. Yok. Yok, yok, özüm hazırlayacağım. Biraz ayağını vur bunu, biraz da bileğe yazılıp. Korkulu eşine yok, ona rahat ol. Doğrudan deyirsiniz, korkulu eşine yoktu. Yoksa beni anladırsınız. Siz ne danışırsınız ay hanım? O ne demekti? Götürün kızınızı aparın eve. Korkulu eşine yoktu, ona rahat ol. Ha, bir de vaaz yazmışam. Günde iki defa ondan istifade edersin. Mütlek. Mütlek alırım. Varmaz. Biz gedeyim, ben bayaktan buradayım, hekimi de yormaya. Bəs ödəniş? Günelin tibbi sığortası var. Ona görə də heç bir problem yoxdur. Salamat ki. Allah bir yaxşı. Daha çox sağ ol. Buyurun. Dedim. Üzr istəyirəm. Hə, Turan? Xəstəxanadayıq. Günelin başına iş gəlib. İndi gedirik, evə gəlirik. Nə olub ki yenə? Əş uzun söhbətdəyik. Gələrik danışarıq. Yaxşı, gəlin. Gəlin. Bir də üzr istəyirəm, buyurun. Gəl, qızım, gəl. Gəl, gəl. Hə, necə idi? Etiraf edeyim ki, əla idi. Mən heç bilmirdim, sən belə dadlı yemək pişirə bilirsən. Ümumiyyətlə, bilsən də, ən yaxşı aşbazlar kişilər. Sadəcə sizin adınız. Yaxşı, az öz ötər. Yeməyi sən pişirdin, gəlindi qabları da mən yığışdım. Olur. Təzə çay da dəmləyəcək. Deyilənlər düz imiş. Siz necə əclaf adamlarsınız? Niyə belə elədi axı? Aləmi qatdı bir-birinə. Sənə nə deyim mən, ay Orxan, nə? Bir yandan da qızı gətirib atdılar üstümə. Ay Allah, bu nədir? Başım ağrıyır da, vallahi başım. Aranın daşını döküm mən başıma. Cahan xala. Deyirəm, görəsən bu işlərin axırı necə olacaq? Lalə, onsuz da əsəbiyəm. Sən də od üstünə benzin tökmə, yeri. Mən bir söz demirəm ki,
Mən onsuz da əvvəldən demişdim nəyin necə olacağını. Unutmusan? Mən sənə demişdim də, Orxan ağlını həmişəliyi itirməyib ki. Hər şey müvəqqətidir. İşitmədin məni. Lalə, dedim bəsdir də. Nə olar, gəl sənlə də dalaşmayaq. Mənlə dalaşma lazım deyil, özvü saxla almaza. Lalə, bəsdir. Yaxşı. Görürsən, axıra necə olacaq? Neysə, düzəlmirlər bunlar, düzəlmirlər. Mən hər şeyi xatırladım. Mənim hər şey yadıma düşdü. Siz bunu mənə necə eləyə bildiniz? Necə eləyə bildiniz bunu mənə? Hər şey sən bildiyin kimi deyil. Orxan. Kəs səsini. İrgənirəm səndən, səni eşitmək belə istəmirəm. Və sən necə elədin, hə? Sən necə dostluğun arvadına göz tükə bildin, necə? Sən yenə də hər şeyi səhv başa düşdün. Orxan, mən necə dəfə sənin yanıma gəldim, sənə yalvardım. Sən mənə qulaq asmadın, anana, Səbinəyə inandın, onlara qulaq astın, mənə yox. Sən də Samirlə evlənmək istədin, hə? Mənim bu vəziyyətimdən istifadə eləyib, sonradan peşman olacağın sözləri demə. Orxan. Sizin heç vicdanınız yoxdur, ha? Orxan, vallahi düşündüyün kimi deyil. İcazə ver, başa salaq səni. Siz mənə nəyi başa sala bilərsiniz? Hər şey göz qabağındadır. Siz mənə nəyi başa sala bilərsiniz? Deməli, mən eşitdiyim hər şey doğruymuş da. Gözlərimlə gördüm, mən sizi. Orxan, bir dəqiqə qulaq as. Sən Baharla belə danışa bilməzsən. Sən onu təhqir eləyə bilməzsən. Başa düşsən, mən cəhənnəmə, amma onunla belə danışa bilməzsən sən. Çox gözəl dil tapmışsınız, ha. Artıq onun müdafiəsinə keçmişsən, görürəm. Bravo, super, əla. Orxan, yalvarıram, imkan ver sözümüzü deyək də. Uşaqlıq eləmə, uşaqlıq eləmə. Mən neçə dəfə sənin yanıma gəldim? Neçə dəfə dedim, qabağıma Cahan xala çıxdı. Səbinə mənə ağzına gələni dedi, mən sənə dedim, Baharı xatırla. Mən sənə dedim, sən Baharı sevirsən, Bahar səni sevirsən, xatırladın. Sən bir şey fikirləşdin, heç sənin vecvi oldu. Bahar neçə dəfə gəldi evizə. Səbinə onu qovdu, alçaltdınız, ağzınıza gələni dediniz. Bildin, Bahar arda qaldı. Bildin, Bahar nə vəziyyətdə idi. Ailəsi onun imtina elədi, küçələrdə qalmışdı. Orxan, sən məni rədd elədin. Anam, mən qolumdan tutub qapıdan qovanda sən üzümü çevirib getdin, tanımadın məni. Getdin, Səbinədən yapışdın, onu tutdun. Mən sənin üçün bir heç oldum, başa düşürsən. Sənin yoxluğunda mən başıma gəlməyən qalmadı. O ki, qaldı bizim evliliyi məsələmizə. Onu mən anara görə dedim, uydurdum.
ki anar kızdan el çeksin. Ki heç kim yaxın durmasın yazı kıza. O koca kişiye verirdiler hele. Haberin var? Yok, yoktur. Orhan. Ben bütün bunlardan sana göre geçtim. Sana göre her şeye dözdüm. Ben de ne inemişimse sana göre eylemişim. Sana bir de Bahar'a göre. İndi de eğer yaddaşın özüve kaydıbsa, Bahar'a sahip çıx. Sen əsl dostsun. Bağışdım. Bahar'ın yanında olduğun için de çok sağ ol. Bu vaxta danışmayaq. Götür Bahar'ı da. Her şeye göre çok simple sanır. Hakkımı halal ele. Gidin hoşbaxt ol. Danışacağım olacağım pis adam. Sakkalım yoktu, sözüm keçmir. Ben bilirdim de böyle olacak. Bilirdim ki bunun axırı belə qutaracaq. Of, ay Kemal, ay Kemal. Vallahi Layla, ben de bilirdim. Bilirdim bunun axırı belə olacak. Tarala da demiştim. Ama indi bunlar danışmamızın ne mənası var ha? Ha, onu düz deyirsəm. Ara yerde de ortalıkta sen kaldın. Yaxşı. Bəs Tural ne deyir bu məsələyə? Heç nə. Tural'a zəng elədim dedim. Deyir, getim anamla danışım, görüm ne inirəm, gəlib sənə aparacağım deyir. Çok şükür, çok şükür. Şükür. O mən də demirəm, yəni deməyim odur ki, çok şükür də. Sağ olsun, səni başa düşür, səni anlayır, dəstək olur sənə. Olanlar var, deyir, anam nə dedi, odur. Qatıq qarada deməli qaradır. Sağ olsun ki, yenə səni dəstəkləyir. Beğendim səni, Tural.
bilirəm, ama olmaz hala hələm yola gələsi deyil. Görəsən necə olacaq mənim axırım mən? Yaxşı olar. Yəqin ki, yaxşı olar. Harada kaldı ya bunlar? Günel. Yavaş, yavaş kızım. Necesin? Ne oldu be? Ha, ne olacak? Küçede hansı avaralar yakınlaşıp var buna. Çantasını, telefonunu uğramak isteyebilir. Yaxşı ki bir oğlan Allah onu saklasın, kömək eləyib ona. Yaxşı sana. Yaxşı yanına rahat olun. Yaxşı mənim iş. Nəsə lazımdırsa gedim, alım gəlir. Yox, yanına rahat olma, yaxşıyam. Lan, yaxşı. Ana. Hı. 5 dəqiqə həyatda söhbət eləyə bilərik. Ana. Hı. Şəmalənin niyə qovmuşsun? Yaxşı eləmişəm. Qoy dərs olsun onlara. O alçaq Orxana da, anası Cahana da. Mən onlara demişdim. Demişdim, əvvəlcədən xəbərdar eləmişdim ki, işte şair, o alçağın ağlı yenə çaşa. Mənim qızımı ortalıqda qoya da məndən inciməsinlər. Onlar Səbinəni qovdular, indi qoy cəzalarını çəksinlər. Səbinə hardadır? Otağındadır. Bax, ana, sənə deyirəm. İndi mən gedib arvadımı götürüb gətirəcəm bura. Bilmiş ol. Mən başa düşə bilmirəm, bu Orxanın elədiyi zibilə görə mənim arvadım niyə əziyyət çəkməlidir, hə? Onun nə günahı var, Mən də səni başa düşmürəm, Tural. Sən necə qardaşsan, o ailə sənin bacını bədbəxt eləyir. Yazıq qızım ölüb ölümdən qaçıbdı. Elə gücünün özünə gəlmişdi, ikinci zərbəni vurdular. Sən niyə başa düşmürsən? O alçaq sənin bacının qolundan tutub küçəyə atıb. Yaxşı, sən niyə başa düşmürsən? Hə? Plansız qurmuşduz da. Hamımız demişdik ki, bir gün Orxanın yaddaşı geri gələcək. Tanıyacaq kim kimdir. Bax, o gün gəldi çıxdı. Nə oldu? Mən yenə deyirəm. Mən indi gedirəm. Kəmaləni götürüb gətirim evə. Məni özümdən çıxartma, Tural. Kəmalə bu evə qayıtmayacaq və salam. Ana, mən də sənə dedim ki, mən gedirəm Kəmaləni gətirim. Və salam. Südümü sənə halal eləmərəm. O qız bu evə gəlməyəcək, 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 eşitdin? Eşitdim. Su iç, sarsı özümə gəl. Ev yoxdur bana, ev yoxdur. Rica almaz olmasın. Vallahi yoxsa mən özümə yiyə dura bilməyəcəm. Bahar bundan sonra mənlə bu evdə yaşayacaq.